Amerika Birleşmiş Ştatlarının dövlət katibi Anthony Blinken Türkiyəyə səfərə gəlib, İsrail ilə Həmas arasında hərbi əməliyyatların başlandığı oktyabrın 7-sindən bu yana bölgəyə 4-cü səfərini edən Blinkenin bu dəfəki ilk dayanacağı İstanbul olub. Elə səfərin məqsədi də İsrail-Fələstin münaqişəsinin həlli ilə bağlı Türkiyənin fikirlərini öyrənməkdir. Amerika Birleşmiş Ştatlarının dövlət katibi Anthony Blinken'i getiren təyyarə Türkiye'ye gece saatlerinde enisə də diplomatın Türkiye'nin Xarici İşlər Naziri Hakan Fidan'la görüşü bugünə nəzərdə tutulmuşdu. Vahdettin Sarayında başlayan görüş təxminən 2 saata qədər davam edib. Türkiye Xarici İşlər Nazirliyinin X sosial şəbəkə hesabındakı paylaşımında qeyd olunur ki, görüşdə diplomatlar qəzadakı müharibə, humanitar böhran, İsveç'in NATO'ya üzvlüyü məsələsi, iki tərəfli və regional məsələləri müzakirə edib. Lakin nazirlik müzakirələrin nəticələri barədə geniş açıqlama verməyib. Görünür, elə bu səbəbdən də diplomatların görüşünün nəticələri barədə mətbuat konferansı nəzərdə tutulmayıb. Daha sonra dövlət katibini Türkiyə Prezidenti Recep Tayyip Erdoğan qəbul edib. Elə həmin sarayda başlayan görüş də jurnalistlər üçün qapalı keçib. Danışıqlarda həmçinin Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan, Milli Kəşfiyyat İdarəsinin rəhbəri İbrahim Kalın və ABŞ-ın Ankara'dakı səfiri Jeffrey Flake iştirak edib. Qeyd edək ki, bu, ABŞ rəsmisinin İsrail ilə Həmas arasında hərbi əməliyyatların başlandığı oktyabrın 7-sindən bu yana bölgəyə 4-cü səfəridir. Səfər çərçivəsində Blinken İstanbuldan Yunanistana keçəcək. Bu ölkədən sonra isə Amerikalı diplomatın Yordaniya, Qətər, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı, İsrail, Fələstin və Misirə səfəri planlaşdırılır. Bəxtiyar Fətullayev, ATV Xəbər.